Salam. Mən Füzuli rayon Qayıdışaltı qəsəbəsi ev 132-də yaşayıram. Hüseynov Elmir Rəşidoğlu və dövlət başçısı Cənab İlham Əliyev və birinci xanım Mehriban xanım Əliyevadan xahiş edirəm ki, mənə köməklik göstərsinlər. Mən Füzuli rayon icra başçısı Alaliyevdən Cənab Prezidentə və birinci xanım Mehriban xanıma şikayət etdikdən sonra Füzuli rayon icra başçısı Alaliyevin müavini mənə bildirdi ki, sən Füzuli rayon Məşğulluq İdarəsinə adını qeydiyyata sal, biz sənə heyvan verəcəyik. Yəni heyvan almağında sənə köməklik eləyəcəyik. Mən ona bildirdim ki, mənim adımı Məşğulluq İdarəsi silib. Yəni 2022-ci ilin dekabr ayının sonunda mənim adım sistemdən silinib və o mənə bildirdi ki, sən yenidən adını qeydiyyata saldır. Mən sənə 20 gün ərzində 21 dənə qoyun verəcəyimiz söz verirəm. Və bunu mənə telefonla bildirdi. Lakin qeydiyyata düşdükdən sonra yaxınlaşaraq Füzuli rayon icra başçısı Alaliyev müavininin yanına ki, mən adımı qeydiyyata saldırdım. İndi mənə 20 gün ərzində 21 dənə heyvan verəcəksən. O isə mənə bildirdi ki, xeyr, verməyəcəyik. Çünki ona görə ki, sən şikayət edirsən yuxarı orqanlara, dövlət başçısına, biz də şikayəti üstümüzdən atmaq üçün, işi bağlamaq üçün hər dəfə bizə şikayət gəldiyi vaxt bildirəcəyik ki, onun adı Məşğulluq İdarəsində var, getsin vaxtını gözləsin. Ağlın var idi, aldanmayaydın. Və ona görə də dövlət başçısı Cənab Prezident İlham Əliyevdən və birinci xanım Mehriban xanım Əliyevədən xahiş edirəm mənim bu məsələdə köməkliyi etsin ki, Füzuli icra başçısının Alaliyev müavinin nəyə görə məni bu dərəcədə aldadı, fırıldaqçılıqla, maşinliklə məşğuldur. Bu özünü nə hesab edir? Nəyə görə məni aldadırdı? Çox sağ olun.